Cənab Baş Nazirə məktubla müraciət eləmişəm. Cavabı icra hakimiyyətinə göndərdim ki, sizə 1000 manat pul verir. Hər şey nəticəsiz qalıbdır. Hal-hazırda da bu qəzalı evdəyik. Kanalımıza müraciət edən Ağdam rayon sakini Ramilə Haqverdiyev bildirir ki, 2-ci Qarabağ müharibəsi zamanı düşmən tərəfindən atılan mərmi onun evini qəzalı vəziyyətə salıb. Əlavə edir ki, evə müvafiq komissiya gəlib baxış keçirsə də, 2 ildir ki, evi qəzalı vəziyyətdədir və heç bir tədbir görülmür. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Ağdam rayonunun Xındırstan kəndi, öncəliklə ölkə başçımız Müzəffər ordumuzun Ali Baş Komandanı İlham Əliyevi gözəl bayram münasibətilə təbrik edirəm. Bizi bu 30 illik həsrətdən son qoydu, hər şey yaxşıdır. Təəssüflər olsun ki, bizim kəndə ermənilərin atdığı top nəticəsində burada ciddi ziyan dəymişdi evə. Dövlət tərəfindən ayrılmış komissiyaların baxışlarına baxmayaraq baxış keçirdiklər, heç bir nəticə yoxdur. 2 ildir bu qəzalı evdə bu uşaqla yaşayıram. Cənab Baş Nazirə məktubla müraciət eləmişəm. Cavabı icra hakimiyyətinə göndərilibdir ki, sizə 1000 manat pul verilibdir. Hər şey nəticəsiz qalıbdır. Hal-hazırda da bu qəzalı evdəyik. Prezidentimiz vurguladığı kimi, yenə qeyd edeyim mən bunu, yəni prezidentimiz də öz çıxışında qeyd elədi ki, mənim dövrümdə yetişən gənclər bu müharibədə, 44 günlük müharibədə zəfər çaldı. Biz buna inanırıq. Bu bizim gözümüzün qabağında olan, hər şey gözümüzün qabağında olubdur. Mənim də övladım bu evdə yetişir, öz babasının medalları ilə fəxr edir. Şəhid olan dayısı ilə fəxr edir. Mən buradan öz prezidentimə səslənirəm ki, bizi bu bəladan qutarın. Biz bu evdə yaşamaq çox çətindir. Hədsiz dərəcə çətindir. Yazılan nəticələr heç nə nəticə yoxdur. Gələn komissiya, 4 dəfə komissiya gəlib bura, heç bir nəticə də yoxdur.